Hörmətli cənab prezident, zati ailələri, ilk növbədə dəvətə və qonaqpərvərliyə görə sizə təşəkkürümü bildirmək istəyirəm. Qədim tarixə malik olan ölkənizdə olmağımdan çox məmnunam. Bu səfər Misir-Azərbaycan əlaqələrinin inkişafına böyük töhfə verəcək. Keçən il biz prezident Əsisini Azərbaycanda qəbul etmişdik. Bu il mən səfər edirəm, yəni bu onu göstərir ki, siyasi diyaloq müntəzəm xarakter daşıyır və biz razılaşdıq ki, bundan sonra da bu siyasi diyaloq davam etdirilsin. Mən prezident Əsisini Bakıda keçiriləcək COP29 konferansına dəvət etdim və şadam ki, mənim dəvətim qəbul edilmişdir. Eyni zamanda bildirdim ki, Misirin COP27 sədriliyi və SF sahibliyi böyük uğurlarla nəticələndi. Bu münasibətlə həmkarımı təbrik etdim və eyni zamanda أن مصر استضافت بشكل ناجح كوب 27 وكما أكدت أن استعداد الجانب الأذربيجان لاقتناء خبرة المصرية في خبرة المصرية في هذا التجف في تنظيم وإعداد كوب 29 وهناك توافق في منظمات دولية في شتى القضايا ولدينا التعاون المثمر في إطار منظمة الأمم المتحدة ومنظمة التعاون الإسلامي وحركة عدم الانحياز.